Fransa'da pensiya islahatına karşı 300'dən çox şəhər və qəsəbəsində tətil keçirilib. Həmkarlar ittifaqları 1,5 milyon Daxili İşlər Nazirliyi isə 380 min etirazçının nümayişlərdə iştirak etdiyini bildirib. Parisdə isə həmkarlar ittifaqları 400 min, polis isə 42 min etirazçının nümayiş etdiyini bildirib. Nümayişçilər Opera Meydanından Bastilya Meydanına doğru irəliyiblər. Paytaxta nümayiş kortecində gərgin anlar yaşanıb. Konstitusiya Şurasının binası qarşısına toplaşan nümayişçilər polis tərəfindən dağıdılıb. Onlar nümayişçi polis tərəfindən saxlanılaraq dindirilib. Nümayişçilər və polislər arasında yaralananlar var. Bordeaux, Lyon, Ren kimi şəhərlərdə də nümayişçilərlə polis arasında toqquşma qeydə alınıb. Məlumata görə Lyonda yaralananlar arasında jurnalist olub. Həmkarlar ittifaqları mayda daha böyük səfərbərlik üçün çağırış edib.